İstanbul'da IDF 2021 müdafiə sənayesi sərgisi devam edir. Bugündən sərgi ziyaretçilərə açıq elan edilib. Azərbaycanın da təmsil olunduğu sərgiyə olduqca böyük maraq var. Ətraflı xüsusi müxbirimiz Ramin Hüseynovun video materialında. Bir neçə dövlətlərin müdafiə sənaye üzrə rəhbərləriyle mən görüşürəm. Yol xəritəsi hazırlanır, planlar qurulur. Ve bugün bizim nazirliğimizde 150'den artık yeni yaradılmada silahlar hazırlanıbdır. Sergide Azerbaycan'a məxsus stendde maraq böyüdü. Burada Azerbaycan Müdafiə Sənayesi Nazirliyinin müəssisələrində istehsal olunan müdafiə təyinatlı məmulatlar sərgilənir. 44 günlük müharibənin simvoluna çevrilmiş dəmir yumruq və Qarabağ Azerbaycandır şuarı da diqqəti cəlb edir. Buradaki silahlar, İHA'lar, toplar, kısa menzilli dövüş muharebe araçlarının Qarabağ zaferindeki değerini, zafere kattığı değeri görmüş olduk. IDF müdafiə sənayesi şirketleri için əhəmiyyətli bir beynəlxalq marketing arenasıdır. Belə bir sərgidə Azərbaycanın hərbi qüdrətini nümayiş etdirməyə yeni əməkdaşlıq imkanı yaranır. Azərbaycanda hal-hazırda hem deniz kuvvetlerinde olsun, hem kara kuvvetlerinde ve hava kuvvetlerinde olsun projelerimiz var. Onları konuşuyoruz yetkililerimizle. İnşallah çok yakın bir zamanda da komuta kontrol sistemleri ve simülatör sistemleriyle birlikte Azerbaycanlı ordumuzu eğitim faaliyetlerine de biz havelsan olarak katkıda bulunacağız. Pakistanla Azerbaycan çok yakındılar. Pakistan, Azerbaycan ve Türkiye kardeş ülkelerdir. Azerbaycanlı birgeli layihelerin üzerinde işleyirik. Məhsulların ixracı üzerinde de işler görülür. Artık Azerbaycan Daxili İşler Nazirliyinə təhlükəsli sistemlerini de ixrac etmişik. Qeyd edək ki, dünyanın inkişaf etmiş 50'den çox ölkəsində 1000'dən çox qabaqçıl şirkətin qatıldığı Beynəlxalq Müdafiə Sənayesi sərgisi avqustun 20-sinə dək davam edəcək. Ramin Hüseynov, Səma Hüseynova, İctimai Televiziya, İstanbul.